İqtisadi Əməkdaşlıq Təşkilatının üzv ölkələrin, İqtisadi Beyin Mərkəzlərinin tədqiqatçıları Bakıda bir araya gəliblər. İkinci Bakı forumunda, onların məqsədi ikinci Bakı forumunda iştirak etməkdir. Forum çərçivəsində enerji, iqtisadi inteqrasiya və sosial-iqtisadi inkişaf mövzusunda beynəlxalq konferans da təşkil olunub. Azərbaycan iqtisadi əməkdaşlığın genişləndirilməsi və ticarət əlaqələrinin artırılması üçün iqtisadi əməkdaşlıq təşkilatına üzv ölkələrlə indiyədək ondan çox müxtəlif sənəd imzalayıb. Bu barədə iqtisadi əməkdaşlıq təşkilatına üzv ölkələrin iqtisadi beyin mərkəzlərinin Bakıda keçirilən konfransında İqtisadiyyat və Sənaye Naziri Şahin Mustafayev məlumat verib. Nazir deyib ki, Azərbaycan iqtisadi əməkdaşlıq təşkilatı ilə əməkdaşlığa önəm verir və təşkilata üzv ölkələrlə əlaqələri genişləndirməkdə maraqlıdır. Konfransa 24 ölkədən 300-ə yaxın nümayəndə qatılıb. 3 gün davam edəcək konfrans çərçivəsində sosial-iqtisadi inkişaf, sənaye, innovasiyalar, kənd təsərrüfatı, enerji, ticarət, investisiya mövzularında sessiyalar və dəyirmi masalar keçiriləcək. İqtisadi İslahatlar Elmi Tədqiqat İnstitutunun direktoru Vilayət Vəliyev deyir ki, konfrans təşkilatın beyin mərkəzləri arasında elmi tədqiqatlar üzrə inteqrasiyanı genişləndirməklə yanaşı, qurumun tədqiqat mərkəzinin işinə də təkan verir. Tədqiqat mərkəzinin əsas məramı eko ölkələri üzrə inkişafa nail olmaq üçün məqbul strategiyanın hazırlanması və bunun inkişaf etdirilməsi üçün elmi tədqiqatların konferensiyasıdır. Və bu istiqamətdə iqtisadi tədqiqatlara dəstək verməklə bərabər eko ölkələr arasında iqtisadi əməkdaşlığa böyük təkan verəcəkdir. İqtisadi Əməkdaşlıq Təşkilatı 1985-ci ildə Türkiyə, İran və Pakistan tərəfindən yaradılıb. Quruma Azərbaycanla yanaşı Əfqanistan, Qazaxıstan, Qırğızıstan, Tacikistan, Türkmənistan və Özbəkistan daxildir.